Socar Georgia Qaz şirkətinin Gürcüstanda təmənnasız qazla təmin etdiyi məscidlərin sayı 70-ə çatıb. Bu barədə Gürcüstan Müsəlmanları İdarəsinin sədri Şeyx Hacı Ramin İgidov rəhbərlik etdiyi qurumun illik hesabatını təqdimat mərasimində bildirib. O deyib ki, Gürcüstanda 330-a yaxın məscid var ki, onların 205-i dövlət qeydiyyatına alınaraq Gürcüstan Müsəlmanları İdarəsinin səlahiyyətinə verilib. Gürcüstan Müsəlmanları İdarəsinin sədri digər məscidlərin də dövlət qeydiyyatına alınması ilə bağlı işlərin davam etdirildiyini diqqətə çatdırıb. Ramin İgidov bu il ərzində Gürcüstan Müsəlmanları İdarəsi tərəfindən 34 məsciddə təmir işlərinin aparıldığını, 3 məscidin xalça, səsküzləndirici və digər avadanlıqlarla təmin edildiyini bildirib. O həmçinin idarənin hesabat dövründə həyata keçirdiyi xeyriyyə və digər tədbirlər barədə də ətraflı məlumat təqdim edib. Gürcüstan Müsəlmanları İdarəsinin rəhbəri çıxışında Gürcüstanın bəzi bölgələrində məscidlərin inşasına ehtiyacın olduğunu deyib. Onun sözlərinə görə, Manisi və digər rayonlarda yeni məscidlərin inşası ilə bağlı rəsmi dövlət qurumlarına müraciət edilsə də, hələ də cavab alınmayıb. Məscidlərin tikilməsinə müsbət qərar verilməli və müsəlmanların ibadət etmək hüquqları təmin olunmalıdır. Mərasim çərçivəsində Gürcüstan Müsəlmanları İdarəsinin 2019-cu il üzrə fəaliyyətini əks etdirən çarx nümayiş etdirilib. Tədbirdə Azərbaycanın Gürcüstandakı səfirliyinin birinci katibi Sərxan İsmailov, Türkiyənin Gürcüstandakı səfirliyinin dini məsələlər üzrə müşaviri Əhməd Erdəm, Gürcüstan Müsəlmanları İdarəsinin müftisi Hacı Yasin Əliyev və müxtəlif bölgələri təmsil edən müsəlman din xadimləri iştirak ediblər.